Salam. Deməli, bəzən verilən ətirlər haqqında bəzən verilən suallar var, hansı ki, mənim özümün də bir müddət maraqlı idi. Çox qısa olaraq, söhbət nədən gedir? Söhbət ətirlərin üstündəki bu yazıdan FL.OZ. Abbreviaturası Fluid Ounce deməkdir, unsiya deməkdir. Yəni, mayenin ölçü vahidi deməkdir. Yəni, dəhşətli bir bilgi deyil əslində. Baxmayaraq ki, bütün parfüm qablarının üstündə olur, şüşələrdə olur və yaxud da qutularda olur. 30 milli bərabərdir 1.01, yəni 1,1 fluid ounce və yaxud da ki 100 milli bərabərdir və s. Yəni bu ölçü vahidinin digər ölkələrdə, məsəl üçün UK-də, US-də istifadə olunan ölçü vahididir. Yəni ətraflı izahıdır sadəcə olaraq. Yəni siz əgər nəyisə ML-lə ölçürsünüzsə, sizin ölkədə ML-dirsə ölçü vahidi mayenin, digər ölkələrdə fluid ounce-dir. Yəni bu ətrin tərkibinə, ətrin tutaq ki, bəzən iddia edirlər ki, şeydir. Parfümün konsentrasiyasını izah edir və s. və lakin. Sadə bir məlumatdır. Yəni çox məhəl qoyulası bir məlumatdır. Amma mənim verdiyim bu məlumat çox faydalı məlumatdır, yəni məhəl qoyulası məlumatdır. Çox sağ olun.